Milli məclisin deputatı Fazil Mustafaya sui-qəsdə təqsirləndirilən Emin Əliyarov, Rəşad Əhmədov, Azər Səricanov Elşad Eskerov Səbəh Şirinovun cinayət işi üzrə məhkəmənin baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elnur Nuriyevin sədrliyi ilə keçirilən prosesdə prokuror Orxan Kəngərli ittiham məktubunu açıqlayıb. İttihama münasibət bildirən təqsirləndirilən şəxslər elan olunmuş ittiham üzrə özlərinin qismən təqsirli biliblər. Azər Səricanov Fazil Mustafa'nın odlu silahla vurulmasına özü göstəriş verdiyini təsdiqləyib. Bildirib ki, deputatın dinlə bağlı səsləndirdiyi lər sosial şəbəkələrdə imamlar haqqında yazdıklarından qıcıqlanıb, onu cəzalandırmaq qərarı verib. Təxsirləndirilən şəxsin sözlərinə görəsə, Bohəşirinov bu işi üzərinə götürəndən sonra ona qayınatasından qalmış avtomat silah verir. Стат tapşırdım ki ailəsinin uşaqlarının yanında hadisəni törətməsin. Buna görə də hadisənin törədilməsi vaxtı bir qədər uzandı. Məqsəd Fazil Mustafa'nı öldürmək olmayıb, onu cəzalandırmaq istədik. Bu səbəbdən əvvəldən danışdıq ki, həyatı əhəmiyyətli orqanlarına atəş açılmasın. Onun çiyininə dəyən, güllə başına da dəyə bilərdi. Belə olmadığını səbəbi budur ki, onu öldürmək yox, cəzalandırmaq istəmişik. Səbuhi bu işi görəndən sonra bizə gəldi qatarlarını samavarda yandırdım. Bir qədər sonra Səbuhiyə 15 min manat pul verdim. Dedi ki, bu nə puldur? Statın sonu. O deputata qarşı cinayətin İrandan gələn sifarişlə törədilməsi, bu məqsədlə Rəşad Əhmədov vasitəsilə 30 min dollar ona çatdırılması barədə ittiham haqtında yazılanları qəbul etməyib. Azər Səricanov əlavə edib ki, avtomatdan başqa tapançası da olub. Həmin tapançanı 2022-ci ildə təqsirləndirilən Əmin Əliyarovdan alıb. Millət vəkilinə qarşı sui-qəsd vaxtı təqsirləndirilən Rəşad Əhmədova verib. O da hadisə yerində olub. Növbəti məhkəmə prosesi fevralın 16-sında davam edəcək.